Deməli, ilk olaraq yaşıl çayımızı dəmləyirik. Mən gün ərzində 3 dənə dəmləyirəm. Dəmləyirsiniz. Gün ərzində acıqdıqca içərisinə darçın, zəncəfil, biraz da süd əlavə edib, isidib içirsiniz. İndi hazırlayım. Siz də baxın. Yaşıl çayımızı əvvəlcədən dəmləyirik. Təxminən stəkanın üçdə iki hissəsini doldururuq. Üzərinə bir qaşıq darçın. Bir balaca qaşıq zəncəfil. Sürümü də əlavə edirik. Bunu içirsiniz səhər bir stəkan su içib, ardından bunu hazırlayıb içirsiniz. İstəsəz gecədən də hazırlaya bilərsiniz yaşıl çayınızı. Gün ərzində 2 litr su için. Acıqsanız xiyar və ya çərəz də yeyə bilərsiniz gündə bir dəfə. Qoz, fındıq, badam. Təxminən 5-6 dənə. Belə dadı çox qəşəngdir, daha da kəsir. Yəni sınayıb özünüzdə görəcəksiniz.